Bismillahirrahmanirrahim və bihi nəstəyin, innəhu xeyru nasirin və mu'in və sallallahu ala seyyidina və nəbiyyina Muhammedin və alihi tahirin və lənətullahi ala ədaihim əcməin minəl alil aliqai ümmiddin nəhməduhu və nəstəyinuh Rəbbi şirəhli sədri və əsirlə əmri və həllü loqdətən min insani yəfqəhu qovli Sədaqallahu əliyyül əzim, Allah Teala ibadət fəaliyyətimizi qəbul eləsin, bizi bəyəndiyib, bəndələrdən qərar versin, dünya və axirət Peyğəmbər və Əhl-i Beytinin ziyarət və şifayətindən bir nəsib eləməsin, xəstələrimizə şifaya acilin ayət eləsin, tamamən mümin, müminat, müslüm, müslümat, müşkillərin həll eləsin, inşallah. Ağa imam zamanı zuhurunda təcil eləsin, biz də ağanı tanıyıb, ona kömək olub, onun qarşısında şəhid olanlardan qərar versin inşallah. Mövzumuz Əli əleyhissalamın Nəhcül Bəlağədə 76-cı xütbəsində idi. Dedik, bu xütbədə Həzrət 24 dənə möminlərin sifətindən sayıb, axırıncılardan da bunlar ibarət idi ki, Əl-əməlul xalisul ləzi la turidu ən yəhmədəkə əleyhə əxədun illallah. Möminin sifətlərindən də biri budur ki, əməl xalis eləyər və xalis əməlin müqabilində ancaq Allahdan əvəz istəyər. Heç kimin ona sağ ol deməsi, onu tərifləməsi, təhmid eləməsi onun nəzərində bir dəyəri olmaz. Sadəcə ibadəti, itaəti və xalis əməli Allaha xatır olar ki, bu mövzuda Əli əleyhissalamın keçən dəfə də dedik, kəlamı var, buyurur ki, ilahi, Ma əbəddükə təməən fi cənnətik və la xovfən min narik və lakin vəcəddükə əhlən ilə ibadə fə əbəddükə ilahi mən sənə nə behiş təmənnasından nə də cəhənnəm qorxusundan ibadət eləmədim, amma mən səni ibadətə layiq bildim, ona görə sənə ibadət elədim. Sən ibadət, yəni ən hamıdan layiq sənsən, ibadət sənə olunmalıdır və həmin elə bu xütbədəki sözdə xalis əməli müminin ancaq Allahdan təşəkkür almağın müqabilində olar. Allahı ibadətə layiq bilib, ibadət eləyər. Başqa heç kimdən ona görə bir təmənnası olmaz. Həzrət Rəsulullah sallallahu aleyhi və səlləmin bu mövzuya uyğun bir sözü var. Həzrət də bu sözü Allah Taaladan nəql eləyir. Yəni, buyurur ki, Yəqulullah Taala, Allah Taala belə deyir. Və izzəti və cəlali la yüqsürü əbdun həvahu əla həvayə illa şəttətu əleyhi əmrə. Deyir, and olsun izzətimə və cəlalıma, Allah Teala buyurur. And olsun izzətimə və cəlalıma, mənim bəndəm hər yerdəki istəklərim mənim istəklərimə üstün qərar verdi. Öz iradəsin mənim iradəmə üstün bildi və öz istəyin mənim istəyimlə müqəddəm elədi. Şəttətu ləhu əmrə. Onun işlərin qarışdırıram. Belə biraz belə yüngül desək, yəni işləri qarışar bir-birinə. İşləri düz gəlməz. Və ləbəstu əleyhi dünya, onun dünyasının ləbəstu libas sözündəndir. Örtü mənasındadır. Dünyasını örtərəm onun üçün, yəni dünyasından bir aydın bir şey ələ gətirə bilməz. Dünya işləri qarışar, dünyasının nizamı pozular və elə bil heç vaxt açıq aşkar bu aydın işlə üzləşməz. Daim elə getdiyi yer qaranlıq yerlər olar, qarşısına qaranlıq məsələlər çıxar və dünyası çətinləşər. Ondan sonra buyurur ki, və şəğəltu qəlbəhu biha, ondan da sonra qəlbini məşğul elərəm onun dünya ilə. Yəni, insanın qəlbi hərəmullahdır, Allahın hərəmidir. Allah Teala rivayətdə var da, indi qulubin bunu kəsirə, o sınıq qəlblərin içərisindədir. O qəlbin içərisində insan, o insani keyfiyyətlərin becərdir, oradan yüksəlir, oradan ucalır. Belə yığcam mənada deyirlər ki, Allah qəlb Allahın hərəmidir. O qəlb
ilahi işlərlə və Allahla daim məşğul olduğu halda, Həzrət buyurur ki, bu adamın qəlbi dünya ilə məşğul olar. Allahla məşğul olmaqda, Allah işi ilə məşğul olmaqda heç bir fəaliyyəti olmaz. Bu, dünyaya xatir yapışdığına görədir. Dünyadan hər nəyin dünyaya bağladığına görədir. Dünyadan daha artıq istifadə eləmək istədiyinə görədir. Allah Taala da buyurur ki, bax, bu cür eylərəm. Sonra da vələm otihi minha illa ma qəddərtu ləhu. Ona da bu qədər çalışmasının, əziyyətinin, ondan sonra hərisliyinin, tamahının müqabilində heç nə əta eləmərəm. Elə nəyi müqəddər eləmişdim, onu verir. Əvvəldən nəyi ayırmışdım, onu da verərəm onu. Elə bil, bir nəfərə gəlir, bir nəyim sən, bir qab yemək verirlər. Bu, aləmin dağıdır, işin gücün dağıdır. Ondan sonra belə işin gücünü atır, savaşır, qışqırır. Ondan sonra oyun çıxardır ki, biraz artırsın, axıra qədər ilə qışqırmaq ona qalar. Ondan sonra artıq işlər görmək, hərəkət eləmək ona qalar. Axırda da elə o bir qabın götürər, çıxar gedər. Allah Taala da buyurur ki, deyir, bunun bu vəziyyətində, bu əməlində nəticədə də mən elə ona nə ayırmışam, nə müqəddər eləmişəm, onu verərəm. Ondan artıq bir şey əldə eləyə bilməz. Və sonra buyurur ki, və izzəti və cəlali la yusru əbdün həvayə əla həvahu illə stəhfəztuhu məlaikəti və kəffəltü səmavati və lərəzinə rizqə. Deyir, əgər bəndəm, mənim bəndəm gəlib ixlaslı olsa və mənə əhəmiyyət versə və məni özü üçün vəli və necə deyərlər, idarə eləyən müdəbbir qərar versə, onda mən nəticədə gələr o, öz istəklərin ikinci mərhəliyə atar və mənim iradəm və mənim istəklərimi öz istəklərindən qabaq tutar, müqəddəm eləyər. Onun da nəticəsində tam yuxarıda dediklərimizin əksi olar. Bütün mələikələri ona mühafiz qərar verərəm, qoruyucu qərar verərəm, mənim mələklərim onun ətrafında gəzər, onu qoruyarlar və yer və göyə mən onun üçün yeri və göyü neynərəm? Zamin qərar verərəm onun ruhusuna. Yeri göyə əmr elərəm ki, həmin adamın ruhusunu artıqlaması izanının verin və özümdə zamin dururam, özümdə nəzarətçi durarım o məsələnin üzərində. Bəs Allaha ixlaslı olmaqla Həzrət Cəlil əleyhissalam buyurur ki, Əl-əməlul xalisul ləzi la turidi ən yəhmədəkə əleyhi əhədun illallah. O adam ki, əməlin ixlaslı qərar verər, Allahdan da başqa heç kim nəzərində olmaz. Allah Taala deyir ki, belə olanda mən mələkləri ona mühafiz qərar verəcəm, yeri və göyü onun ruzusunun zamini, kəfili qərar verəcəm. Amma əksinə olanda dünya işləri qarışacaq, heç bir işi də düz gətirməyəcək, həmişə çətinliklərlə üzbəüz olacaq, onun hərisliyi, tamaha da heç bir nəticə verməyəcək. Nəticədə də elə yenə mən nə qədər ruzu onun üçün müqəddər eləmişdim, o miqdardan da artığına neynəyə bilməyəcək, malik ola bilməyəcək. Sonra axırıncı kəlmələrində, xütbənin axırıncı kəlmələrində Əleyhisselam müminin sifətlərindən bir neçəsi ki, bu xütbədə qalıb, onlara işarə edir. Deyir, cəalə səbrə mətiyyətə nəcati. Mümin, həmin dediyimiz bu insan ki, keçən dəfədən bu mövzuda danışırıq, səbri özünün nicat və xilas miniyi qərar verər. Məsələn, səbrin barəsində bu qədər tövsiyələr var, səbrin barəsində bu qədər demək olar ki, dərəcəsi barəsində rivayətlər varımızdır, hədis, ayə varımızdır. Həzrət buyurur ki, bəli, əlbəttə səbrin özünün ayrıca bəhsi var, gərək bəhs oluna, nəyə səbr oluna, harda səbr oluna, nə qədər səbr oluna, məsələn, və təvasa bil haqqı və təvasa biz səbr deyir Allah Taala Quranda ki, səbirdən məqsəd nədir? Hər yerdə səbir elə doğrudan hər bir şeydə yararlıdır, yoxsa yerləri var onun. Bu, özü bir ayrıca bəhsdir, amma bir mənasında da ibadətə səbr eləmək, itaətə səbr eləmək, Allah əmrlərinə dözmək, səbr eləmək, Allahın əmrlərinin yolunda əziyyətlərə, çətinliklərə səbr eləməklik ki, insanı böyük məqamlara gətirər, çıxardar. Həzrət buyurur ki, cəhləs səbrə mətiyyətə nəcati. Bu adam
səbri özünün nizat miniyi qərar verər, nizat gəmisi qərar verər. Səbrlə bütün o tufanların hamısının içərisindən çıxar. Və təqva, o dətə vəfatı və təqva dediyimiz o bir əməl var, nəfsani bir hissidir, ondan sonra bir mələkədir insan onu özündə əməllərin vasitəsində yaradır. Allahı tanıyır, mərifəti olur, ibadət eləyir, ibadətində ixlas yaradır, günahlardan uzaq olur. Nəticədə bu adam İslam və iman mərhələsindən gəlir, təqva mərhələsinə keçir ki, böyük mərhələdir və bütün ənbiya və uvliyaların kəlamının hamısının danışığının əvvəlində bununla başlayır. Hətta bizim cümə namazlarımızda xütbələri birinci başlayanda birinci bu həmd Allaha, səna, ardıcan da nə Allahdan qorxmaq və təqvalı olmağa dəvət eləyir. Həmd səna Allaha, Peyğəmbər Əhl-i Beytinə salavat və təqulla usikum ibadəllaha bi təqvallah. Bu cümlə ilə başlayır. Və məsələn, Qur'an-ı Kərimin birinci surəsinin ikinci ayəsi təqvadandır. Nə deyir? Deyir, əlif, lam, mim, zalikəl kitab, la rəybə fihi hudən lil muttəqin. Bu kitab təqvallara yol göstərməkdən ötürüdür. Qur'an-ı Kərimdə nə qədər təqva barəsində ayələr var və bütün müşriklərin hamısının açarı təqvadadır. Fətəzəvvədü fəinnə xeyrə zadə ət-təqva. Qur'an bir yerdə deyir ki, artırın, qazanın, qazanmalların ən xeyrisi, azuqələrin ən xeyrisi təqvadır. Təqvaz olsa Allah sizi yuəllimukumullah, Allah sizə müəllimlik eləyər. Ondan sonra əgər cəmaat vəlav əhləl quru amənu vəttəqəv ləfətəhnə əleyhim bərəkatı minəssəmay vələrz. Əgər cəmaat iman gətirib təqvalı olsaydılar, biz onlara yerin göyün bərəkətini nazil eləyərdik və başqa-başqa yerlərdə, yəni təqva mərhələsi bu mərhələdir. Burada da buyurur ki, vəttəqva uddətə vəfatı, insan təqvanı ölümündən rahatçılıq üçün qərar verər. Ölüm ağır bir dənə işdir insanın başına gəlir. Ölüm insanların nəzərində qorxuludur. Ölüm həqiqətən qorxuludur. Can vermək çətindir. Ondan sonra o məqam, adi insan bir dənə dişin çıxartdırmağa gedir. Gecə səhərə qədər həyəcandan yata bilmir. Ondan sonra gedir həkimin yanında tər basır onu. Nədir bunun ağzından bir dənə dişi çıxacaq. Hələ böyük əməliyyatları demirəm. Onda qalmışdı ki, bunun bütün vücudundan o dişin ağrımağını hiss elətdirən də hədir ruhdur. Tək o dişin payına düşən miqdar o ağrını verir insana. İndi bütün bunun ruhun bədənindən ayırıb çıxardacaqlar. Gör orada nə qədər ağrılıdır, nə qədər çətindir və nə qədər həyəcanlıdır. Hə, bu həyəcanı aparmaqdan ötürü, o çətinliyi aparmaqdan ötürü, məsələn, həkim keydici istifadə eləyir, nə bilim, biri öz-özünə danışır ki, başım qarışsın, hərə bir şey. Bu ölüm çətinliyin, ölüm ağrısın rahatlandırmaqdan ötürü, aramlatdırmaqdan ötəri Həzrət buyurur ki, təqva lazımdır. Ki, möminlər də neyələr? Cəllət təqva, uddətə vəfatı, təqvanı gəlib öz o ölüm ağrıları üçün rahatçılıq qərar verərlər. O işin çətinliyin təqva ilə həll eləyərlər, ötürərlər. Rəkibət təriqətə, mömin insanlar, ayıq insanlar yolu neyər? Təriqətəl qərra. Yol seçəndə işıqlı yol seçərlər, aydın yol seçərlər. Yaxşı, zahir göz qabağında olan yollar seçərlər. Vələzməl məhəccətə və həmin yolu, məhəccətəl bəyza, həmin o aşkar olan yolun davamın özlərinə lazım bilərlər, vacib bilərlər. Yəni, insan ola bilər, yolsuzluqdan gəlib, düşür bir dənə yola, tam rahat bir dənə trasa, amma gəlir elə bu tərəfindən keçir o biri tərəfinə. Ya gəlir, biraz gedir, ondan sonra təzədən düşür yolsuzluğa, dağ dəriyə, çətinliyə, palçıqlığa, gedir qərq olur, qalır orada. Bəs burada yola çıxanda əsas nədir? Yola birinci budur ki, insan yola çıxmaq fikrində olsun, o yola çıxmaqdan ötürü çalışsın və gəlib o yola çıxandan sonra qalır. Əsas məsələ bu yolu axıra qədər getmək.
Həzrət də buyurur ki, bəli, bu cürə insanların əsas işlərindən də biri bu nədir? Və ləzim əl-məhəccətəl bəyzə, o aşkar olan, aydın olan yolu neynəmək, mülazimət eləməkdir. Yəni, axıra qədər o yolda heç bir mane, heç bir qarşıdan gələn, yanından keçən onu o yoldan aşağı salmasın. İxtənəm əl-məhələ, müminin sifətlərindən də biri budur ki, möhləti qənimət saysın. Möhlət ki, Allah Teala verir buna, onu qənimət saysın. Bizim üçün hər gün 24 saat, nə bilim, hər gün saatlarla nə boş vaxt olmayacaq, nə bu qədər asayiş olmayacaq, hətta heç bu vaxtlar olmayacaq, zamanlar olmayacaq. İndi fürsətdir bu zamanlardan istifadə eləmək. Həzrət buyur ki, deyir, ixtən əməl məhələ. Mömin gərək ona verilən möhləti qənimət saysın, ondan istifadə eləsin. 5 dəqiqə vaxtın var, hə, istirahat eləməlisən, ged elə. Ondan sonra çörək yeməlisən, gediyə. Bir işin varsa gör. Amma bunların heç biri yoxdursa, o işlərin ən başında Allahı zikr eləmək, günahların istiğfarını eləmək, ondan sonra ibadət eləmək, qəzasını qılmaq, ondan sonra o işi görmək ki, o iş ən dünyanın ən faydalı işidir. Dünyanın da ən faydalı işi axirətdən ötürü çalışmaqdır. Axirətə azuqa yığmaqdır. Və badərəl əcələ müminin sifətindən biri də budur ki, o nəyə vaxta tələsər. Vaxta, yəni əcəl üçün özün tələsi gedir. Elə bir məqamda qərar verir ki, necə məsələn, bir adam bir işin dalıca gedəndə tələsi gedir. Bu, rahat gedəndə, məsələn, işləri də belə hissə-hissə aramçılıqla eləyə bilir. Amma məsələn, sən evdən çıxmalısan, bir yerə getməlisən, 10 dəqiqəyə, 10 dəqiqəyə də 10 dənə işi görməlisən. Necə sürətlə eləyəcəksən? Həzrət bir bu cürə. Biz bilmirik ölümümüz nə vaxt gələcək. Biz bilmirik bizə nə qədər vaxt verilib. İşlərdə dünya dolusudur. Və siz nədir? Ölümə tələs, ölümə tələs, yəni bu əməlləri bərpa eləməyə, bu əməlləri əmələ gətirməyə tələs. Və təzəvvədə minəl əməl, müminin sifətlərindən də biri budur ki, əməlindən çoxalırlar, ibadətin çoxalırlar. Varı, dövləti, ruzunu, ondan sonra verən də Allahdır, alan da Allah Taaladır. Yuhyi və yumit, o öldürür, o dirildir. Yuzki və yubki, ağladır da o, güldürür də o. Amma bizim vəzifəmiz o əməli çoxaltmaqdır. O əməli artırmaqlıqdır ki, nə olsun o bir mərhələni keçək. O mərhələni keçəndən sonra Allah ərhəmən rahimin də Allah Taala qəfurun vəduddur, bəndəsini çox mehribandır. O mərhələni, o dərəcəyə çatandan sonra qalanını Allah Taala nə edəcək? Bizə kömək eləyəcək. Çünki Allah Taala Qurani Kərimdə verib ki, haqqun əleyna deyib ki, haqqun əleyna nəsrul müminin. Bizim boynumuzda vacibdir möminlərə kömək eləyə. İnnallaha yudafiu anilləzina amənu. Allah Taala möminlərin müdafiəçisidir. Amma gəlin mömin olmaq lazımdır. O təqvaya, o mərhələyə çatmaq lazımdır. Ki, Qurani Kərimdə deyir, bir ayənin ardında Allah Taala sizi özü ilə qorxudur. Yəvmə təcidu kullu nəfsi ma əmilət min xeyrin muhzərrən. İnsanlar nə qədər xeyir iş görüb, gedib orada axtarıb eləməyəcəklər, əziyyət çəkməyəcəklər. Məsələn, burada samolyota minəndə çamadanı verirsən, məsələn, sumkoyu verirsən, gəlirsən, düşürsən, bir saat gözləyirsən, gəlsin, o fırlansın, görəsən, sən üstünə bir dənə yazı yazırlar, nəmləyirlər, axtar, tapdır. Amma belə deyir, buradan sən axirətə göndərdici, sən gedib görəsən, qarşındadır. Heç nə gözləmək lazımdır, heç nəyin arasını girib axtarmaq lazımdır. Yox, mən təcidu kullu nəfsin ma əmlət min xeyrin muhzərrən, gedəcək görəcək hazırdır. Və mə əmlət min suin, amma pisliklər nə olacaq? Pisliklər də oradadır. Amma yaxşılıqların görəndə sevinəcək, pisliklərin görəcək, görəndə nə edəcək? Və mə əmlət min suin, təvəddü, lov ənnə beynəha və beynəha əmidəm, əmədən bəydə. Qırağdan elə o pisliklərin görəndə deyəcək, ey kaş arama ondan böyük fasilələr düşəydi. Böyük fasilələr düşəydi, heç kim bilməyirdi ki, o əməl mənim əməlimdir. Yaxşı, ondan sonra deyir, yuhəzziri kumullahı nəfsə. Allah qorxudur sizi, çəkindirir ha bu işlərdən. Və Allah rəufun bilibad. Və illah, Allah Taala o qədər bəndələrinə mehribandır, o qədər rəufdur. O çəkindirir bu yollarla sizi ki, gələsiz o məqama çata biləsiz. Və sonda bu, həm xütbənin sonunda, həm elə
Bugünkü söhbətimizin sonunda Həzrəti Rəsulullahdan bir dənə hədis oxuyaq. O da Həzrət buyurur ki, deyir, səyyətə ələnnası zamanın, dünya getdiyicə dəyişir, dünyada getdiyicə pisliklər artır, fəsadlar çoxalır, çətinliklər əmələ gəlir. Nə bilim, bəzi tərəfdən asanlaşsa da, bəzi tərəfdən çətinliklər də çoxalır. Amma dünyanın bir ağır pis zamanları da, ki, başqa vaxtlara nisbət bəzən gəlir, çıxar ortalığa, Həzrət buyurur ki, hə, o zamanlardan da biri gələcək, cəmaatınız, la yunalul mülkifi illa bil qətl və təcəbbür. İnsanlar mülkiyyət tapa bilməyəcəklər, maliklik eləyə bilməyəcəklər, ancaq öldürməklə və zülm eləməkliklə. Öldürməklə, təcəbbür, yəni zülm eləməkliklə gələcəklər, neynəyəcəklər, malikiyyətlərin bərpa eləyəcəklər. Vələl qına illəl bil qəsb. Bir zaman gələcək ki, var dövlət ancaq qəsbinə olacaq. Halal yollarla var dövlət sahibləri az olacaqlar, ya olmayacaqlar. Gördüyüm var dövlətlərin əksəriyyəti çoxu nə ilə olacaqlar? Qəsbinə, başqasının haqqını yeməklə gəlib o məqama çatacaqlar. Vəlboğl və paxıllıqla, adi halda yox, paxıllıqla, paxıllıq eləməklə gələcəklər, o mülkə malik olacaqlar. Vələl məhəbbət illa bi istixracı din və ittiba il həva bir zaman gələcək, o zamanın əhli cəmaat içərisində məhəbbəti Allah istədiyi həqiqi məhəbbət yolu ilə qazana bilməyəcəklər. Həvai nəfslərinə tabi olacaqlar və dindən çıxacaqlar. Belə, yəni, başqa ibarətlə desək, cəmaatın sevdiyi, cəmaatın pərəstiş elədikləri onlar olacaqlar ki, dindən çıxıblar və onlar olacaqlar ki, öz həvai nəfslərinin istəklərinə əməl eləyiblər və əks tərəfə əslən rəqbət olmayacaq, istək olmayacaq. Pəs Həzrət buyurur ki, fəmən ədrəkə zaləkə zaman, yolun çətinliyindən çıxmağın yolun deyir, kim belə bir zamana gəlib çatsa, və səbərə ələl fəqri və həvə yəqdiru ələl qina. Deyir, gəlib buradakı bu zəmanədə düşdü ki, fəqirliyə səbir eləyə, fəqirliyə dözə. Fəqir, bayaq da dedim, səbrin mənası budur ki, oturasan məsələn, acil o aclığı qəbul eləyəsən, yox. Bir mənası budur ki, halalından dözəsən az da olsa, bir tikə də olsa, yavan da olsa, yağı da olmasa, halalına dözəsən, dözümsüzlük eləyib gedib haramına meyil eləməyəsən. Ha, acımısan, yemək də datlı bişib, bilmirsən halaldandı ya haramlandı, kitabdan kitaba salıb yeməyəsən. Elə onu ki, yəqin halal bilirsən, onu yiyəsən, belə eləsən. Və səbərə ələl biğzəti və həvə yəqdür ələl məhəbbət. Bu da başqaları kimi pul qazanıb varlı ola bilərdi, amma o yolu seçmədi. Bu da başqaları kimi neyə bilərdi? Məhəbbət qazana bilərdi. Yəni, dinindən çıxardı, həvai nəfsinə tabi olardı və cəmaat bunu sevərdi. Bu elə cəmaatın nifrətinin altında saxlayır özün. Dinindən çıxmamağı ilə, ondan sonra həvai nəfsinə tabi olmamağı ilə neyir? Cəmaatın nəzərində mənfur və düşmən kimi görükür, amma bu formada haram yolla cəmaatın məhəbbətini qazanmır. Və səbərə ələ zullu və həvə yəqdürə ələliz. Bu, zillətə səbr eləyir. Halbuki, bu da başqaları kimi eləyib, zahiri izzət qazana bilərdi. O dediyimiz o Allah bəyənməyən yollarla. Pəs belə halda, ətahullahu səvabə xəmsinə siddiqən, min mən səddəqəbi. Allah Teala deyir, belə bir zamanda bu şəxsə mən 50 dənə Siddiqin, siddiq bəzən möminlərin sifəti kimi göstərilir Quranda, bəzən şəhidlərin sifəti kimi göstərilir, bəzən əksər hallarda neçə yerdə Quranda siddiq nəbilərin sifəti kimi gəlib. Qanə siddiqən rəsulə, məsələn, filan peyğəmbər siddiq idi və rəsul idi və bəzən də müstəqil ənbiya, mursəlin, şühəda yanında da siddiqlər gəlib ki, bu baxımdan da bunlar da xüsusi bir seçilmiş adamdılar. Yaxşı, Allah Teala deyir ki, mən ona belə bir zamanda o məni təsdiq eləyənlər, mənə sadiq olan siddiqlərin 50 nəfərinin nədir? Mən savabın ona nəyərəm? Əta elərəm. Savabın verərəm ona.
və o dünyanın çətinliklərindən də onu xilas edərəm. Və elə bir izzət verərəm ona, insanların da hamısı gələr, neynəyər? Öz peşmançılıqlarını izhar edərlər, halallıqlarını alarlar, özləri bunun qarşısında nədir? Günahkar hesab eləyərlər. İza həməmtə bi xeyrin fəbadir, fə innəkə tədri ma yəxdus. Bir xeyr işi görmək istəsən, burada bir İmam Sadiq ə.səlamla da hədis var, bir xeyr işi görmək istəsən, ona tələs yubatma cinan, çünki sən bilmirsən ki, nə qədər bu işlərdən qarşıya gələcək. Biri gəlir, məsələn, səndən bir borc istəyir, bir çətinliyində kömək istəyir, tələs ona kömək eləməyə. Keçər biri səndən qabaq, onun müşkülünü həll eləyər, savab çıxar əlindən. Və yaxud da bu günləri sən o gəlib qapıya mümkündür və yəqinən də sabah gəlməyəcək və sabah mümkündür, heç onlardan olmasın ki, gəlsin sən qapıya. Bir zaman da gələcək, elə olacaq. Çətinliyə həmişə belə getməyəcək. Yer öz bərəkətin üzə çıxardacaq, göy öz bərəkətin nazil eləyəcək. Cəmiyyətlərimizdə fəqir, füqəra qalmayacaq. Sədəqə verməyə, fitrə verməyə, xums zəkat verməyə adam tapa bilməyəcək. Yaxşı, onda demək olar ki, da o yolla savab qazanmaq təqribən qapısı demək olar ki, bağlanacaq. Amma bu günləri ondan deyir, tələsin istifadə eləyin ki, sabah nə eləməsiniz? İza həmmə əhədukum bi xeyrin əvsilətin fə innə ən yəminihi və şimalihi şeytanin fəl yubadir la yükəffahu ən zalik. Deyir, elə ki, sizlərdən bir üz istəsöz bir xeyr iş görəsiz, bir şey bəxşiş eləyəsiz, hədiyə eləyəsiz, neynəyəcək? Sizin sağızdan və soluzdan iki dənə şeytan gələr, neynəyər? O işin tələsik gələr özdə, çalışar axıra qədər o işin nədir? Eləməyin qarşısını almağa. Ona görə deyirlər, xeyr işdə nədir? Gərək yubanmayasan. Belə də bir istilah var, xeyr işdə istixariyə ehtiyacı yoxdur. Yəni, görüm, eləyim, eləməyim, yox. Elə ki, qərarı aldın, iza həmmə əhədukum, həmmə yəni qərarı aldı ki, bu işi görə, tələsik gör ki, nə olmasın, sonra iki dənə şeytan gəlib sağından, solundan vəsvəsə eləyəcək, özə şeytanın vəsvəsə eləməyi də çətindir. O iynəsin vurur axıra qədər və neynir, insanı keyidir. Qoymayacaq səni o işi görməyə. Allah Muhammed Ali Muhammed xatirinə bizi xeyir iş görənlərdən qərar versin, şeytanın və həvai nəfsin şərri vəsvəsəsini bizdən uzaq eləsin, günahlarımıza qələmə əff seçsin, dünya və ahirətimizi abad eləsin. Və səlamu əleykum və rəhmətullah və bərəkatuhu.